وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. بسم الله، الحمد لله، والصلاة والسلام على رسول الله، وبعد. Dəyərli dinləyici, Allah sənə bərəkət versin. Bilirsən ki, Məhərrəm ayında bir çox insanlar qollarına qara bağlayır, qara parça, qara əskidən olan müəyyən şeylər bağlayırlar ki, onlar bunu bağlayanda qollarına müəyyən etiqadlara əsasən bunu bağlayırlar. Və mən də o insanlara xitabən Məhərrəm ayı girdikdə qollarına qara bağlayan, qara parça bağlayan və s. işlər edənlərə bir nəsihət etmək istədim və onlara xitabən deyirəm ki, ilk öncə, ey qoluna qara bağlayan insan, ey Məhərrəm ayında qoluna qara bağlayan insan, sənə sual versəm ki, sən bunu qoluna niyə bağlamısan? Və cavab, təbii ki, cavab müxtəlif olacaq və ola bilsin ki, bəzisi desin ki, mən bu qara parçanı qoluma Məhərrəm ayı münasibəti ilə bağlamışam və ya bəziləri deyə bilər ki, mən bu parçanı niyyət edib bağlamışam ki, yəni nə vaxt qırılsa, parça qolumda öz-özünə qırılsa, mən niyyətimə çatacam və ya bəziləri deyirlər ki, mən bunu bərəkət üçün bağlamışam və ya bəziləri ola bilsin desinlər ki, mən heç bilmirəm nə üçün bağlamışam, yəni Molla məsciddə paylayıb, deyirlər, parçanı kəsin, doğrayın, sonra qolunuza bağlayın, mən də eşitdim, bağladım. Və yaxud da başqa səbəblərlə bunu bağlayanlar var ki, bu bəhanələr sənə qoluna qara bağlamağa heç bir əsas vermir. İndi isə bəzi bu etiqadla bağlayanlara bəzi cavablar deyək ki, əgər bu qara parçanı sadəcə Məhərrəm ayı münasibəti ilə bağladığını deyirsənsə, onda deyərik ki, nə Allah, nə onun rəsulu, nə də heç imamların özləri belə şeyləri etməyiblər. Yəni, belə şey buyurmayıblar. Bu əməllər sonradan çıxmış xurafat əməllərdəndir ki, ağıllı dindar belə bir şey eləməz. Məhərrəmlikdə qola qara bağlamaq İslam dinində belə bir şey yoxdur. Ümumiyyətlə, qara paltarın, qara rəngin yas, matəm əlaməti olduğunu deməyin də dində heç bir əlamət, yəni heç bir əsli yoxdur. Əksinə, İslamda ağ və ya qara rəngli paltarlar geyinmək ən çox bəyənilən rənglərdən hesab olunur. Xüsusən də qara paltar qadınlar üçün daha çox bəyənilən rənglərdəndir. O baxımdan ki, bədəni bildirmir və s. Lakin, bəyənilən rəngi tərk edib ancaq yasla məhdudlaşdırmaq doğru deyil. Həmçinin yasda qara geyinmək, qara rəngli paltarlara üstün vermək də müsəlmanların adətindən olmamışdır. Əksinə, bəzi alimlər deyirlər ki, bu, xristiyanlardan müsəlmanlara keçmiş bir adətdir. Yox, əgər desən ki, mən bu qara parçanı bağlayanda niyyət etmişəm ki, parça nə vaxt özü qırılıb düşsə, o zaman niyyətimə çatacam, hansı ki, çox adam da buna görə edir. Belə deyənlərə isə deyirik ki, bu əməl ən azından şirkə aparan yoldur. Ən pisi isə qəlbi Allaha yox, yəni bir əski parçasına bağlamaq olduğu üçün, onun xeyir verəcəyinə inanmaq olduğu üçün və ya şəri dəf edəcəyinə inanmaq olduğu üçün bu şirkdir. Allah isə bütün günahları bağışlayır şirkdən başqa. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurmuşdur ki, yəni kim üzərindən bir şey asarsa ona həvalə olunar. Hədis-Tirmizdə gəlib, yəni xeyri vermək və zərərin qarşısını almaq yalnız Allaha aiddir. Hədisdən də göründüyü kimi, Allahdan xeyir ummağı unudub, öz üzərinə bağlanan, asılan şeylərdən xeyir umanı Allah tərk edər, elə o əşyalara həvalə edər və yardımsız qoyar. Məgər yəni xeyir istəyən insanın Allaha yönəlmək vaxtı gəlib çatmamışdırmı? İnsan dərk etmirmi ki, bu parçaları qoluna taxmaqla nəinki xeyir əldə edir, əksinə Allahı qəzəbləndirir. Allah Taala Quran-ı Kərimdə buyurmuşdur:
وَاِنْ يَمْسَسْكَ اللّٰهُ بِدُرِّنْ فَلَا كَاشِفَ لَهُ اِلَّا هُ Əgər Allah sənə bir zərər toxundursa, bunu ondan başqa heç kəs aradan qaldıra bilməz. Əgər Allah sənə bir xeyir diləsə, heç kəs onun lütfunun qarşısını ala bilməz. Bəs biz bu ayələri oxuyarkən necə Allahdan başqasına yönəlirik? Bu qola bağlanan şey parçalarda xeyir verməkdən heç bir şey yoxdur. Qaldı ki sənin qaldı ki sənə gələcək hansısa şərrin qarşısını alsın. Görəsən biz niyə bir ehtiyacımız olan kimi əlimizi qaldırıb Allaha dua etmirik? Məgər o bizə şah damarımızdan da yaxın deyilmi? Bizim ondan başqa köməkçimiz ola bilərmi? Məgər Allah buyurmamışdırmı ki, وَإِذَا سَأَلَكَ عِبَادِي عَنِّي فَإِنِّي قَرِيبٌ أُجِيبُ دَعْوَةَ الدَّاعِي إِذَا دَعَانِ Allah təala buyurmuşdur, qullarım məni səndən soruşsalar, mən onlara yaxınam, mənə dua edənin duasını məni çağırdığı vaxt qəbul edərəm. Dəyərli dinləyici, niyə Allaha dua etmirik və parçalara, əskilərə yönəlirik? Bunu heç özünə sual verdinmi? Həmçinin, əgər desən ki, o qara parçanı qolumdan bərəkət üçün asmışam, onda da deyirəm ki, Allah və elçisini qəzəbləndirən, şəriətə zidd olan bir əməldə bərəkət olmaz. Qaldı ki, günaha vəsilə edilən hansısa əşyada və ya hansısa parçada bərəkət olsun. Allah elçisi Peyğəmbər sallallahu aleyhi və səlləm buyurmuşdur, Mən əlləqə təmimətən fələ ətəmməllahu ləhu. Kim üzərindən bir şey asarsa, Allah onun işini tamamlamasın. Subhanallah, hədisdən anlaşıldığı kimi Peyğəmbərimiz sallallahu aleyhi və səlləm Allaha qoyub xeyir cəlb etmək və ya şərdən qorunmaq üçün öz üzərindən hansısa bir şeyi asanlara, bağlayanlara bəddua eləyib, deyir ki, Allah onların işini tamamlamasın. Sən isə bunu bilə-bilə necə bir parçadan bərəkət uma bilirsən? Və yaxud da desən ki, heç özüm də bilmirəm, bu qara parçanı qoluma niyə bağlamışam? Onda cavabında deyər ki, onda o qoluna bağladığın qara parçanı aç və tulla bir tərəfə, çünki onun sənə bir faydası yoxdur. Bir də fərqi yoxdur. Hansı başqa bir etiqadla olsa bu belə bir parçanı qoluna bağlasan, yenə də onun sənə bir faydası yoxdur. Məsələn, xəstəliyi dəf etmək kimi. Necə ki, bir dəfə Allah elçisi sallallahu aleyhi və səlləm qolunda sarı rəngli metaldan qolbaq olan bir kişini görüb ondan soruşur ki, yəni bu nədir? Yəni bu qoluna taxdığın şey nədir? O dedi, zəifliyin qarşısını almaq üçündür. Peyğəmbər sallallahu aleyhi və səlləm gör nə deyir ona? Deyir, onu çıxar, çünki o sənin zəifliyini daha da artırar. İnzihə fə innəhə lə təzidükə illə vəhnə. Yəni, onu çıxar, deyir. Çünki o sənin, ancaq sənin zəifliyini artırar. Əgər bu qolbaq qolunda ola-ola ölsən, heç vaxt xoşbəxt olmazsın. Peyğəmbərimiz niyə belə deyir? Çünki həmin şəxs qəlbini Allaha deyil, bir qolbağa bağlamışdı və ona xeyir verəcəyinə inanırdı və ya onu şərdən qoruyacağına inanırdı. Ona görə də Allah elçisi o kişini bu əməldən çəkindirdi və ona bu əməlin təhlükəsindən xəbər verdi. Ona görə də başqa bir hədisdə gəlmişdi ki, Peyğəmbərimiz buyurur ki, Mən əlləqə təmimətən fəqəd əşrəkə billəh və deyir ki, kim üzərindən bir şey asarsa, o artıq Allaha şərik qoşmuşdur. Yəni, insan üzərindən göz muncuğu asır və ya qara parça bağlayır və yaxud da dua asır. Yəni, bunun kimi asılan hər bir şey insan nə isə asır ki, bu onu qoruyacaq və ya ona xeyir verəcək və ya göz dəyməyən qarşısını alacaq. Və yaxud da oradan ona bərəkət gələcək və s. və s. Bu kimi şeylərdir. Hər biri bu mənaya daxildir ki, kim üzərindən bir şey asarsa, o artıq Allaha şərik qoşmuşdur. Allah qorusun bu şərdən. Və ona görə də sahabələrdən birindən, Hüzeyfə adlı sahabədən Allah onlar razı olsun, rəvayət olunur ki, Əbu Hatim rəvayət edir ki, Hüzeyfə deyir ki, o qızdırmadan qorunmaq üçün qoluna parça bağlayan bir kişini görür və Hüzeyfə onun qolundakı parçanı qopardır. Sonra isə bu ayəni oxuyur. وَمَا يُؤْمِنُ أَكْثَرُهُمْ بِاللَّهِ إِلَّا وَهُمْ مُشْرِكُونَ Onların çoxu ancaq şərik qoşaraq Allaha iman gətirir. Və sonradan
Sonda Allahdan istəyirəm ki, səni haqqa tabi olanlardan etsin və bu nəsihətdən sonra xurafatlara, mövhumatlara son qoyub əsl müsəlmanlar kimi şirkdən, mövhumatdan uzaq olasan. Allahdan istəyirəm səni eşli faydalanlardan etsin. Və sallallahu alə nəbiyyinə Muhammed və alə əlihi və sahbihi əcməin.